Qoç bürcü 29 may 2024-cü il. Səhər işə başlasanız və uzun müddət heç nəyə təxirə salmasanız, işdə tez bir zamanda uğur qazanacaqsınız. Günün birinci yarısı müstəqil fəaliyyət üçün, ikinci yarısı isə komandada işləmək üçün əlverişli olacaq. Peşəkar yüksəlişə can atan qoçlar ən yaxşı tərəflərini göstərə biləcəklər və tezliklə maraqlı təkliflər alacaqlar. Maliyyə məsələləri ilə məşğul olanda daha diqqətli olmalısınız. Alış-verişə tələsməmək daha yaxşıdır. O halda müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Buğa bürcü 29 may 2024-cü il. Günün əvvəlində təxribatlara boyun əyməyin. Bu çətin ola bilər, çünki başqaları sizin səbrinizi qəsdən sınayacaqlar. Ancaq keçici duyğulara uymasanız, sağlam düşüncənin səsinə qulaq assanız, problemlərdən qaçmaq üçün necə davranacağınızı tez başa düşəcəksiniz. Günün ikinci yarısı bir çox məsələlərdə uğur vəd edir. Ulduzlar bir çox buğanın cəsarətli təşəbbüslərini müşahidə edəcəklər. Əkizlər bürcü 29 may 2024-cü il sizi çox gərgin bir gün gözləyir. Planlaşdırılan hər şeyi yerinə yetirmək üçün tələsməli olacaqsınız. Ətrafda təlaş və çaşqınlıq ola bilər, lakin siz soyuqqanlığınızı qoruyub, düzgün və məlumatlı qərarlar qəbul edə biləcəksiniz. Yeni iş axtaran və ya biznesini genişləndirməklə məşğul olan əkizlər üçün yeni imkanlar açılacaq. Gün şəxsi münasibətlər baxımından da uğurlu olacaq. Xüsusilə sizi mükəmməl başa düşən qohumlarla anlaşmaq asan olacaq. Valideyn əkizlər övladları ilə bağlı xoş xəbərlər alacaqlar. Xərçəng bürcü 29 may 2024-cü il. Gün asan olmayacaq. Emosional fon olduqca gərgin olacaq. Buna görə də siz dərhal mövcud vəziyyəti düzgün qiymətləndirə və necə davranacağınızı tez başa düşə bilməyəcəksiniz. Ancaq sizi yaxşı tanıyan və bir neçə dəfə sizə dəstək olan insanlardan məsləhət ala bilərsiniz. Onların tövsiyələri faydalı və vaxtında olacaq. Yaxınlarınızla daha çox vaxt keçirməyə dəyər. Onların dəstəyi sizi sevindirəcək və ruhlandıracaq. Günün ikinci yarısı üçün xüsusilə mürəkkəb və ya vacib bir şey planlaşdırmamaq daha yaxşıdır. Bu zaman yəqin ki, dincəlmək istəyəcəksiniz. Şir bürcü 29 may 2024-cü il. Gün işgüzar baxımından çox əlverişli olacaq. İstənilən işgüzar görüş yaxşı keçəcək. İstənilən peşəkar məsələnin müzakirəsi son dərəcə səmərəli olacaq. Bir çox şirlər toplanmış təcrübələr sayəsində mürəkkəb problemlərin həllinin nöqtəsindən tez gələcəklər. Nəqd pul daxil olmaları və uğurlu əməliyyatlar mümkündür. Sevdiklərinizlə ünsiyyətdə çətinliklər mümkündür. Sizi həmişə düzgün başa düşməyəcəklər. Səbirli olun və dostca davranmağa çalışın. Vəziyyəti düzəltmək o qədər də çətin olmayacaq. Qız bürcü 29 may 2024-cü il. Bəzi çətinliklər yarana bilər, lakin müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Xüsusilə günün əvvəllə güclü olacaq. Məhz bu zaman hər hansı ciddi məsələləri və mühüm görüşləri planlaşdırmalısınız. Səfərləri təxirə salmamaq daha yaxşıdır. Yola nə qədər tez çıxsanız bir o qədər uğurlu olacaq. Günün ikinci yarısı özünüz və yaxınlarınız üçün vacib olan xoş xəbərlər, yaxınlarınızla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər vəd edir. Bu zaman xoş tanışlıqlar da mümkündür. Dostluq münasibətləri bundan başlayacaq. Tərəzi bürcü 29 may 2024-cü il. Bugün ciddi şəkildə konsentrə olmaq həmişəkindən daha çətin olacaq. Bir çox tərəzilər qeyri-ciddiliyə meyilli olacaqlar. Bu xüsusilə biznes sferasında nəzərə çarpacaq. Hər şeyi sonraya saxlamaq istəyinə qarşı durun. Diqqət tələb edən məsələləri nə qədər tez həll etsəniz, uğur qazanmaq bir o qədər asan olar. Sevdiyiniz insanla münasibətlər həmişə asan olmayacaq. Qısqanclığın təzahürləri və bəzi boş şübhələr istisna edilmir. Amma axşama qədər siz mütləq ümumi dil tapacaqsınız və harmoniyanı bərpa edəcəksiniz. Sevdikləri ilə səyahətə çıxan tərəzləri xoş sürprizlər gözləyir. Əqrəb bürcü 29 may 2024-cü il. Vəziyyətin necə inkişaf etməsindən asılı olmayaraq sakit və nikbin qalmağa çalışın. Məqsədlərinə tez çatmağa öyrəşmiş əqrəblər üçün bugün əsl sınaq ola bilər. Səbirli olmalısınız, çünki bir çox məsələlərdə istədiyiniz nəticəni dərhal əldə etmək mümkün olmayacaq. İşləri tələsdirməmək və lazımsız risklərdən qaçmaq vacibdir. Bu, təkcə işə və ya təhsilə deyil, həm də şəxsi münasibətlərə aiddir. Nə qədər tez-tez emosiyalara deyil, sağlam düşüncəyə tabi olsanız, gün bir o qədər maraqlı fürsətlər təqdim edəcək.
Oxatan bürcü 29 may 2024-cü il gün bir çox məsələlərin həlli üçün münasibdir. Ciddi olacaqsınız. Heç kimin sizi çaşdırmasına imkan verməyəcəksiniz. Yoxlanılmamış məlumatlara etibar etməyəcəksiniz. Bir çox Oxatan da əvvəllər buraxılmış səhvləri düzəltmək fürsətini əldən verməyəcək və bununla da peşəkar mövqeylərini əhəmiyyətli dərəcədə gücləndirəcək. Şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Əvvəllər sizi heç başa düşməyən insanlarla ünsiyyət qurmaq nəzərə çarpacaq dərəcədə asanlaşacaq. Əvvəllər sizə demək olar ki, əhəmiyyət verməyən bir insan nə qədər itirdiyini anlayacaq və ünsiyyətdə təşəbbüskar olacaq. Oğlak bürcü 29 may 2024-cü il. Vacib bir şey planlaşdırmırsınızsa, vaxt itirməməyə çalışın. Çünki günün birinci yarısı ikincidən qat-qat əlverişli olacaq. Uzaqdan gələn insanlarla səfərləri və ya görüşləri təxirə salmamaq xüsusilə vacibdir və nahardan əvvəl sənədləri hazırlamaq məsləhətdir. Sonra çətinliklər yarana bilər. Axşama doğru yaxınlarınızın anlayışı və dəstəyi sizin üçün vacib olacaq. Əvvəllər fikir ayrılıqlarına səbəb olan məsələləri müzakirə etmək deyil, hamı üçün başa düşülən və xoş olan şeylərdən danışmaq daha yaxşıdır. Dolça bürcü 29 may 2024-cü il günün başlanğıcı çətin olacaq. Bu dəfə planlaşdırdığınız hər şeyi etməyə vaxtınız olmayacaq. Çox güman ki, kiminsə köməyə ehtiyacı olacaq və siz hər şeyi bir kənara qoyaraq onu təmin etməyə diqqət yetirəcəksiniz. Əvvəlcə görünə bilər ki, yaxşı qərar deyil, amma çox keçmədən tam olaraq doğru şeyi etdiyiniz aydın olacaq. Günün ikinci yarısı daha uğurlu olacaq. Biznesdə təşəbbüs göstərməyə dəyər. Çoxdan qarşıya qoyduğunuz məqsədə çatmaq şansınız olacaq. Şəxsi münasibətlərdə isə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Balıqlar bürcü 29 may 2024-cü il gün istənilən görüş, ictimai çıxış, ictimai tədbirlərdə iştirak üçün idealdır. Sizin üçün xüsusilə maraqlı və perspektivli görünən şeylər haqqında danışmaq fürsətini qaçırmayın. Köməyiniz çox faydalı olacaq insanlar tərəfindən eşidiləcəksiniz. Nəqd pul daxil olmaları ehtimalı var. Çox güman ki, kiçik bir məbləğ olacaq, amma siz onu düzgün idarə edəcəksiniz. Gün ortadan sonra bir çox balıqlar istirahət etmək istəyəcəklər. Şərait sizə işdə fasilə verməyə imkan verir. Edirsə, bunu etməlisiniz. Enerji ehtiyatlarınızı doldurmağınız çox çəkməyəcək və özünüzü daha yaxşı hiss edəcəksiniz.